بسم الله الرحمن الرحيم يا خير هادي Bismillahir Rahmanir Rahim ve bih nestein innahu khairun nasirin ve muin. Sallallahu alayhi ve sellem Peygamberimiz Muhammed ve alihittahirin. Salamun aleykum ve rahmetullah. Hər vaxtınız xeyirli olsun, əziz tələbələr, bizi izləyən müsəlman bacı və qardaşlarımız. Bəhsimiz məad haqqında idi. Keçən dərslə məad barəsində bir sıra məlumatları siz əzizlərin nəzərinə çatdırdıq e, və həmçinin məadla bağlı ruhun e, barəsində, ruhun insanın həqiqətinin e, ruh təşkil eləməsi barəsində bir sıra Qurani və həmçinin əqli dəlilləri siz azlər nəzərinə çatdırdıq. E, İşara olunmuşdur ki, bütün e, müsəlmanlar məadın haqq olmağına inanırlar və bu inancın əsas mənşəyi Qurani-Kərimdə gələn yüzlərlə ayədir və əziz peyğəmbərimizdən gələn bu haqqda gələn hədislərdir və peyğəmbərimizin sünnəsidir. O cümlədən Şii aləmində əziz peyğəmbərimizdən əlavə 12 imam Həzrəti Zəhra salamullah əleyha bu haqqdakı aləmləri var idi və vardır və bu barədə məadın müxtəlif cəhətlərinə işarə olunmuşdur. Bunu əsasən müsəlmanların məadı olan etiqadı İse deyənlər donulmaz bilir. Faktdır. Həmo bunu qəbul edir və bunda zərrə qədər də şəkillər də yoxdur. Əsl məadın baxmayaraq ki, barəsində heç bir ixtilaf yoxdur müsəlmanlar arasında və müsəlman alimləri arasında. Lakin qiyamət günündə məadın cismani və ya xud ruhani olması barəsində fikir ayrılığı vardır. Biz böyük alimlərin kitablarına müraciət etdikdə görürük ki, bəzi alimlərin nəzərində əsasən e, məad, yəni axirətdə insanların məhşur olması qiyamət günündə yalnız və yalnız ruhanidir. Yəni ruhi baxımdan insanlar qiyamət gününə qaytarılacaq. Bir sıra alimlər isə bunların tam əksinə olaraq ə e, məadın cismani olmağını qəbul edirlər ki, insanlar yalnız və yalnız bu cisimlə qiyamət günündə e, məhşər ayağına gətiriləcəkdir və e, məadı cismani olaraq qəbul edirlər. Amma Quranın məntiqinə əsasən və bir çox alimlərin fikrinə əsasən məad həm ruhanidir, həm cismanidir. Yəni insan qiyamət günündə ə onun ruhu dünyada olan bədəninə qaytarılacaqdır və qiyamət günündə məhşərə gələndə həm ruh baxımından, həm bədəni baxımından, cismi baxımından onun üçün məhşər olacaqdır. Bəs bu fikir ayrılığını biz alimlərin arasında görürük. Bir sıra alimlər yalnız və yalnız məadın ruhani olmağını qəbul edirlər. Bir sıra alim bunların əksinə olaraq yalnız və yalnız məaddın cismani olmasını qəbul edirlər. Bəzi alimlərdə və demək olar ki, rəfallar, oriflər, böyük e, İslam filosofları və o cümlədən Şiə aləmində tanınmış məşhur alimlər, Şeyx Müfid, Şeyx Tusi, Seyid Mərtəza Əl-Əməluhuda bu cürə böyük şəxsiyyətlər məaddın həm cismani və həm ruhani olmağını qəbul edirlər. Mən bu barədə müxtəlif alimlərin fikrini irəli sürəm və sonda Quranın nəzəb bu barədə olan nəzərinə də işarə edəcəm. Bəs bir sıra alimlər məaddın yalnız və yalnız ruhani olmağını qəbul edirlər ki, demək olar ki, fəlasəfənin, yəni filosofların əksəriyyəti bu fikirdədirlər və Quranda gələn bir sıra ayələr ki, məaddən cismani olmağına dəlalət edir. Onları bir növ təəvvül və təfsir edirlər. İkinci dəstə alimlər ki, əksərən e, mütəkəllimlərdir, kəlam alimlərdir. Bunların fikrincə e, məadd yalnız və yalnız cismanidir. Hətta ruhu bir cürə tərif edirlər ki, ruhu bax mərcü qəbul edirlər, lakin buyururlar ki, ruh da bir növ e, lətif cismindən ibarətdir və nəhayət üçüncü dəstə və bu nəzəriyyəyəndə tərəfdarları filosoflar da, əksər müsəlman filosofları, böyük ariflər və həmçinin bir sıra mütəkəllimlər və kəlam alimləri üçüncü nəzəriyyəni qəbul edirlər ki, məad həm cismanidir, həm də ruhani. Bu barədə mən Molla Sədranın Məbəd və Məad kitabında bu haqqda fikir ayrılığı barəsində olan kəlamınız zəzcərlərinin nəzərinə çatdırmaq istəyirəm. Buyruq zəhəbə cumhurul fəlasəfə və ətbau'ul məşşəin ilə ănnahu ruhaniyyun fəqat. Bir su, yəni əksər filosoflar və həmçinin e, məşşa fəlsəfənin təbiətçilərinin nəzəri budur ki, məad, yəni ilə ănnahu onların nəzəri budur ki, ilə ănnahu ruhaniyyun fəqat. Məad yalnız və yalnız ruhanidir. Yəni qiyamətdə məhşur olan İnsanın bu bədəni cismi deyil, yalnız və yalnız onun ruhudur. Bunlar dəlillə özlərinə məxsus dəlilləri də vardır. Onların dəlilləri bundan ibarətdir ki, burucun anəl bədənə yenə ədəmü bi surətihī və ərazihī. Çünki insanın bədəni bu dünyada yaşadığı bədəni Ə, tamamilə öz surəti ilə aradan gedir və ona məxsus olan arız olan xüsusiyyətlər də aradan gedir. Vaxtı ki bu aradan getdi, mədum oldu. Fəla yuadu. Mədum olan şey, ədəm olan, yox olan şey artıq qaytarılmaz. Hətta bu barədə fəlsəfədə Bir qaydanın da isbat ediblər ki, ihadiy-i məudu, yəni yox olan şeyi təzədən qaytarmaq bütün xüsusiyyətləri ilə mahaldır. Və bu qaydiya əsasən deyillər ki, insan öldükdən sonra bədəni ədam olur, yox olur, puç olur, aradan gedir və bunu ikinci dəfə qaytarmaqlıq qadağandır, mümkün deyil. Bu baxımdan da məaddədə qaytarılan ancaq və ancaq ruh, ruhdur, insanın ruhudur. Bu nəzəriyyəni qəbul edirlər. Sürə davamında buyururlar: Vətənin nəfsi cəuhərün bağın, lakin insanın nəfsi ruhu bir cəuhərdir ki, qalandır. Lasəbi las ilə iləhil fana İnsanın ruhu heç vaxt aradan getmir. Vəxti ki aradan getmədi, fəyəu'du ila aləmil muzarrad. Yəni insan öldükdən sonra onun ruhu muzarrad aləminə qayıdır. Liqat iltəalluqat bilma, yəni ölüm vasitəsi ilə insanın ruhu muzarrad aləminə qayıdır və bu qiyamətə qədər yaşamaqdadır. Fani olmur. Qiyamət gündə də insanın ruhu qaytarılacaqdır. Bu birinci nəzəriyyə. Əlbəttə işarə olundu ki, Molla Sədranın bu çalamında e, məşha fəlsəfəsinin əksər tabi olan, yəni məşra məktəbinə tabi olan filosofların nəzəri budur ki, məad e, yalnız və yalnız ruhanidir. Yəni insanın ruhu məaddədə məhşur olacaqdır. Amma e, Molla Sadra davamında buyurur ki, şeyx, yəni şeyxur-rəis, yəni məşsha fəlsəfənsərin e, böyüğü, la başçısı ki, İbn-i Sinadır, fə innəhu lam yunkir ilə məaddə-i cismani. Yəni İbn Sīnə özü məad-i cismanini inkar etmir. Ruhun ruhani olmağını qəbul edir, amma cismani olmağını da inkar etmir. Lakin fəlsəfi qayda-qanunlar əsasında məad-i cismanını da isbat edə bilmir və isbat etmir. Buru ki illə ennahu lam yuhaqqiqhu bil burhan. Yəni məad-i cismanını inkar etmir, lakin fəlsəfi qanunlar əsasında da məaddi cismanın da bütün tədqiq olaraq, yəni təhqiq olaraq isbat edə bilmir. Bəs bu filosofların, böyük filosofların nəzəriyyəsidir. Məşru məktəbinə tabe olan böyük alimlərin nəzəri budur ki, məadd yalnız və yalnız ruhanidir və cismani deyil. Bu bu nəzəriyyənin müqabilində ikinci nəzəriyyə şərhi olunur ki, kəlam alimləridir. Məxusən də bu mütəkəllimlər deyəndə əhli təsənnünün e, kəlam alimləri, böyük kəlam alimləri bu fikirdədir ki, insanların ruhu, insanların ruhu cismdir və məad də yalnız və yalnız cismani olacaq. Bu barədə Mullalı Sədrə buyurur ki, zəhəbə cumhur cumhurul mütəkəllimin və əm ammətul fəqəhahi və əhlul hədis mütəkəllimlərin əksəriyyəti, bəlkə də hamısı, o cümlədən əhlətəsəndünün böyük fəqihləri və əhli hədis onların nəzəri budur ki, ilah annahu cismaniyun faqat. Yəni məad yalnız və yalnız cismanidir artıq ruhanı deyir. Məgər bunlar ruhu inkar edirlər? Yox, bunlar ruhu inkar etmirlər. Lakin ruhu qəbul et etdikləri halda buyururlar ki, ruh özü bir cisimdir. Lakin latif bir cisimdir. Baxın, buyururlar, ilah illa en, ilah ennəhu cismanin faqat. Bənaən bunlar ki deyillər, məadiyalınız və yalnız cismanədir. Bunlar nəyə əsasən deyirlər bu sözü? Buyururlar ki, bənaən əla ennə ruhə indəhum cismun. Ruh onların fikrincə mütəkəllim, yəni əhl-i təsənnü mütəkəllimlərin fikrincə ruh indəhum cismun bir cisimdir ki, sarin fil bədən, lakin sirayət edib bədənə. Bəs bunlar ruhu qəbul edirlər. Yəni insanın həqiqəti təşkil olunub ruhdan və cisimdən. İnsanın həqiqəti bu iki şeydən. Lakin ruh bir dənə mücərrəd bir şey deyil, bəlkə ruh latif bir şeydir ki, insanın bədənində sərhəni var, sirayət eləmişdir. Burada neçə dənə misal da vururlar sərayondan nor fil fehim necə atəş kömürə sirayət edir daxilində nüfuz edirsə ruh da sanki bir dənə cüsumdur nüfuz eləyib insanın bədəninə bu bir misal ikinci misal vəlma fil vərd necə bir bitki bir gül bir ağac su içdikdə, sudan qidalandıqda, su içdikdə həqiqətə e, bu məcazi mənada, yəni necə ki sudan qidalandıqda su yarpaq ağacın bitkinin yarpaqlarına sirayət edirsə, bir halda ki suda nədir? Su bir e, cisimdir, lakin lətif bir cisimdir ki, bir ağacın yarpağına qədər sirayət edə bilər. İnsanın da ruhu bunların fikrincə lətif bir cisimdir ki, insanın bədənindən nüfuz etmişdir. İnsan qiyamət günündə bu cismi ilə, ki, ruha ki cisim deyirlər, bu cismi ilə qiyamətdə məşhur olacaqdır. Hər halda bu da bunların fikri. Bu cəlamı yenə Məbəd və Məa kitabında Mulla Səddra nəql edir. Onlardan səhifə 273-də Lakin bu iki nəzəri müqabilində, hətta müqabilində demək də bəlkə də düzgün olmazdı. Həqiqətə bu iki nəzəriyyənin nəzəriyin hər birini cəmləmişdir. Bu üçüncü nəzəriyyədə deyilir ki, insanlar qiyamət günündə həm ruhani şəkildə, həm cismani şəkildə məhşur olacaqdır. Yəni məad ruhani və cismani ni qəbul edirlər. Nəinki yalnız və yalnız insanın ruhu qayıdacaq birinci nəzəriyyə kimi və yaxud da insanın yalnız və ya cismi qaydası. Yox, insan bu dünyada yaşadığı ruhu ilə və həmçinin bədəni ilə qiyamət günündə məhşur olacaqdır. Məaddir, ruhani və cismani. Bunların bu nəzəriyyənin sahibləri kimdir? Buyurur ki, zəhəbə kəsirun min əqabirul hükəmə. Böyük filosofların bir çoxu və məşayihul ərəfa Nəyince ariflər, bəlkə ariflərin böyükləri, şeyxləri, ustadları və cəmaətu munərl mutəkəllimin və bir sıra əhli təsənnün ə, kəlam alimləri, höccətül İslam Gəzali kimi, Kəəbi kimi, Hələmi kimi, Raqib İsbəhani kimi, Qazi Əbū Zayd kimi ki, əhli təsənnünün böyük alimləri, kəlam alimləri, bunların da fikri budur. Və kəsirun min uləmə al-İmamiyya və əhli Şiənin, yəni Şiənin çoxlu alimləri və Əşya-u'n-Əsnə Əşəriyə, 12 imamçı alimlərin əksəriyyəti, böyük alimləri, şeyxləri, ustadları, Kəşxi Şeyxeyn-ül-Mufid və Əbi Cəfər, Şeyx Tusî kimi, Şeyx Mufid kimi və Seyyidül-Murtəza Allah hamısının rəhmət eləsin. Və Əl-Lāmətusi, Xacənəsəriddin Tusi və qeyrəhum Rızvanullah təala əleyhim əcmain. Bunların hamısının nəzəri budur ki, əl-ilal qouli bilmə a deyin, əl-cismanı və ruhanı zəmiən. Bunların fikrincə Məadd həm cismanidir, həm də ruhanidir. Nəyə görə bunlar bu nəzəriyyəni irəli sürüblər? Buyururlar ki, zihabən iloəndən nəfsə mucərrədatun. İnsanın nəfsi, insanın ruhu mucərrətdir. Ya'udu iləlbədən. Qiyamət günündə bu Allah tərəfindən ona verilən bədən, e, ki, var idi, ruh həmin bədənə qaytarılacaq qiyamət günündə və həm insanın bədəni, həm ruhu məxşur olacaqdır. Allahın dərcahında, hesab ayağında. Bu da əksər necə deyirlər alimlərin nəzəriyyəsidir ki, həm məadın cismani olmasını qəbul edirlər, həm də ruhani. Bu üç nəzəriyyə vardır və hər üç nəzəriyyənin də tərəfdarları vardır. Lakin hansı nəzəriyyə düzgündür, doğrudur? Hərəsinin özünə məxsus dəlilləri vardır. Bir sıra fəlsəfi dəlillər, o şəxslər ki, ancaq və ancaq e E, məaddın ruhani olmoğun qəbul edirlər, cismani olmoğun inkar edirlər. Onlar bəzi fəlsəfi qaydalara, əsasən, məxsusən iadəi mədum qaydasına əsasən buyururlar ki, insan dünyasını dəyişəndən sonra onun bədəni mədum olur, aradan gedir. Təbii ki, vaxtı ki mədum oldu, iadəi mədum, yox olan bir şeyi təzədən qaytarmaqlıq əqli baxımdan mümkün deyil. Bu baxımdan məaddı qəbul edirik yalnız və yalnız ruh şəklində. Yəni ruhu, insanın ruhu qaytarılacaq. Və həmçinin o cismani e, insanın məadinin cismanıda olmğan qəbul edənlər ki, böyük e, əhl-i təsənnünün böyük kəlam alimləri idi, onlar ruhu ümumiyyətlə mücərrəd olmağın qəbul edəmirlər. Bu və inanırlar ki, bəli, məadə olacaq insan qiyamət günündə məhşur olacaqdır, lakin bu bədəni ilə. Həm o ruh da bir cisimdir ki, insanın bədənindəki cismani olaraq e, məhşur olacaqdır. Lakin üçüncü nəzəriyyə Uyururlar ki, həm ruhani, həm də cismani olaraq insan qiyamət gündə məhşur olacaqdır. Biz Quran ayələrindən müraciət edəndə və həmçinin Əhləbeyt əleyhissalamın kəlamına, başda əziz peyğəmbərimiz kəlamına müraciət edəndə görürük ki, 3-cü nəzəriyyə doğrudur. İnşallah, bunun dəlilləri barəsində və həmçinin 1-ci və 2-ci dəlillər nəzəriyyənin ə batıl olmağı barəsində bəzi məsələləri inşallah gələn dərsimizdə sizə əzizlərin nəzərinə çatdıracam. Hamınız Allaha tapşırıram və salamun aleykum və rəhmətullah və bərəkətu. Allahumma salli ala Muhammadin və ali Muhamməd. Allahumma salli ala Muhammadin. 嗯、um.